Bayram Nurlu Rusiyada dəhşətli qəzaya düşüb. Toya hazırlaşan sosial şəbəkə fenomeni Bayram Nurlu Rusiyada dəhşətli yol qəzasına düşüb. Hadisə şahidlərinin sözlərinə görə hadisə səhərə yaxın paytaxt Moskvada olub. Bir neçə maşın toqquşub. Bayramın təcili yardım maşını ilə huşsuz halda xəstəxanaya aparıldığı deyilir. Bəziləri isə bu qəzadan sağ çıxmağın mümkünsüz olduğunu bildirir. Şounuz saytı Bayram Nurlu ilə əlaqə saxlamağa çalışsa da onun telefonlarına zəng çatmır.